Elə bir ki, bu dünya dəyişib. Çox qəribə olub. Xüsusən də bu son 3-4 ildə insanlar başqa şeylərə üstünlük verməyə başlayıblar. Mən bilirsiniz nə düşündüm bu günlərdə? Mən düşündüm ki, bizim leksikamızda, lüğətimizdə yeni sözlər çıxmalıdır. Çox qəribədir, öz-üzümə düşündüm. Bilirsiniz niyə? Baxın, sevgi, məhəbbət sözü o qədər adiləşib. Mənə elə gəlir ki, mənasını itirib. Mənəviyyatı olan insanların, əsl duyğularına sahib çıxan, duyğularını satmayan, öz, necə deyim sizə, o əsl hisslər yaşayan insanların o hisslərinə başqa ad qoymaq lazımdır deyə düşünürəm.